Bunlar fissur ləkəsi deyil, bunlar karyeslərdir. Pasiyentin yaşı 16'dır. Bunları deşək, baxaq ki, bunlar hara qədər gedir və tezdən bulomlayaq bunları. Başlayaq işimizə. Biraz burada qaralar qaldı. Bunları da götürəcəyik. Burada qaldı. Biraz burada buranı göstərə bilsək ya. Bu hissədə qaldı. Bunları indi götürəcəyik, qutaracaq. Orta kariyesindən belə tez bir halda qutardıq. Sinirə çatmadı. Odur ki, kariyesi olanda belə tez müdaxilə edəndə gedib sinirə çatmır. Dişlərdə canlı qalır. Dişlər keyimi altındadır. Pasiyent heç bir ağrı hiss eləmir. Hiss edirsiniz ağrı? Açın. Suyu gətirin. Və dişlər yonuldu, karyesləri götürüldü. İndi bunları bulomlamağa başlayacağıq. Və dişlərimizi bulomladıq, qutardıq. Həmin çökəklikləri olduğu qaydada da işləməyə cəhd elədik. Olduğu formada yaradılışa uyğun olaraq işləməyə cəhd elədik. Hər bir qabarcıqlar burada göründüyü kimi, bu tərəfdə göründüyü kimi bu qabarcıqlar hər biri fissur ləkələrini təzədən eyni formada saxlamağa çalışdıq burada. Bir diqqətlə də belə baxsaq, dişin funksionallığını, ana formasını olduğu kimi tam saxlamağa çalışdıq. Fikirlərinizi bildirməyi unutmayın ümumiyyətlə. Bu bulom deyirik düşməyəcəkdir. Doğrudan düşən deyil bu bulom. Belə də qalacaqdır. Belə mənim güzgümdən də baxsaq, belə görünüşdə belə də güzgündən görünürmü? Dişlərin tam güzgüdən daha yaxşı görünmüş olar. Mənim güzgümdən də baxaq. Mənim güzgümdən də baxsa, burada dişlərin fissurları, çökəklikləri hamısı gözəl qaydada düşmüşdür. Bunlar görünür burada. Baxın. Bu gözəl qaydada hamısı düşmüşdür bunlar. Bir burada da çökəkliklərə baxsaq. Yəni izolyasiyaya ehtiyac bilmədim. Rabeldamatına ehtiyac bilmədim. Burada normal qaydada da düşmüşdür burada. Tak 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 tak. Tak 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 tak. Все.